kitabda da dekorativ bitkilər xalq təbətində də bitki haqqında məlumat var. Bitki əksəriyyətimizin tanıdığımız, ümumiyyətlə televiziya məkanlarından daha çox rast gəldiyimiz, internetdə bir sıra xəstəliklərin müalicəsində istifadə olunan bitki kimi tanıdığımız lavanda bitkisidir. Lavanda çox maraqlı bir bitkidir. Mən lavanda haqqında yaxşı informasiyalar verəcəm. Bəzən karabaş otu kimi, lavanda kimi, bunlar eyni şeydirmi, bunlar necə dəmlənilir? Bunların açıqlamasını verəcəm. Siz də qeyd elədiniz ki, bəli, Azərbaycanda bitə bilən bir bitkidir. Həmçinin də dekorativ məqsədlə belə istifadə oluna bilən bitkidir. Lavanda bitkisinin ən geniş tipdə istifadə olunan növü elə bizim bildiyimiz lavandadır. Amma karabaş otu isə Yunan lavandası gedir. Ümumiyyətlə, lavandanın 30-a qədər növü var. Bunlardan 4-ü tibbi praktikada geniş istifadə olunur. Enli yarpaq, ensiz yarpaq və bayaq adını çəkdikləri. Lanset şəkli. Bəli, lanset şəkli. Bu lavandanın, bildiyimiz lavanda bitkisinin tibdə ən çox çiçəklərindən istifadə olunur və yağından. O da kosmetoloji praktikada çox böyük vüsət almışdır. Lavanda bitkisi gördüyümüz kimi o qədər qəşəng, fərqli bitkidir. Həmçinin lavanda bitkisini biraz o qaynar suyun içərisinə atdıqda onun çiçəklərindən çox gözəl bir hava qoxusu gəlir. Həmçinin belə bir rəvayət olunur ki, otaqda olacaq bütün bakteriyalara öldürücü təsir göstərə bilir. Lavanda bitkisi həqiqətən də antiseptik təsirə malikdir. Lavanda haqqında hətta bir neçə elmi işlər də aparılmışdı, xüsusilə də qaraciyər xəstəliklərində, məsələn, hepatitli xəstələr üçün ən yaxşı vasitələrdən biri hesab olunur lavanda bitkisi. Çünki lavandanın çiçəyin tərkibində olacaq flavonoidləri, kumarinlər və digər maddələr var ki, bunların sakitləşdirici effekt olmağı ilə yanaşı hüceyrələrin bərpa olunması funksiyasını da yaxşılaşdıra bilir. Lavanda bitkisi adı gördüyümüz kimi, dəmləndikdə onun qoxusunun hiss etdiyimiz kimi çox gözəl yuxu gətirici, sakitləşdirici və antidepressiv bitki hesab olunur. Lavanda bitkisindən geniş istifadə olunur, amma onun da özünün istifadə qaydaları var. Lavanda bitkisi istifadə olunur bir vanna şəklində, bir kosmetoloji praktikada yağından, bir də çiçəyin dəmləməsindən. Çiçəyin dəmləməsi necə istifadə olunur? Lavanda bitkisi götürülür çiçəyindən 2 çay qaşığı, yəni belə deyək ki, 20 qrama qədər götürülür və bu yarım litr qaynar suda dəmlənilir. 15 dəqiqə dəmlənsə kifayət edir. Bilir ki, lavanda çiçəyi daha tez həll ola bilir. Və bu əldə olunmuş məhlul yarım litr 2 yerə bölünür. Səhər və axşam yeməkdən öncə daxilə qəbul olunur. Lavanda çiçəyi yağından isə daha çox dəri üzərində, dəri səpkilərində istifadə oluna bilir. Hətta daxilə də istifadə edirlər. Sadəcə olaraq lavanda yağına qarşı allergiyası olanlar isə istifadə etməməlidirlər. Vanna şəklində istifadə olunanda isə lavanda çiçəyindən götürülür 50 qram. 1 litr qaynar suda dəmlənilir. Bu zaman 25 dəqiqə dəmlənilir. Dəmləndikdən sonra ümumi vanna olan suya qatılır. Həmçinin o su tam hazır olduqdan sonra, yəni normal temperatura gəldikdən sonra lavandanın öz yağından 20 damcı da qarışdırılıb atıla bilir. Və bu vannadan istifadə eləmək olur. Həmçində müalicəvi vanna kimi də istifadə edildiyinə görə həm dərini hamarlaşdırır, sonra sakitləşdirici effekt verə bilir, sonra tez-tez ürək döyüntüləri olan insanlara çox yaxşı effekt verir, bir də aromaterapevtik effektivliyə malikdir. Lavanda çiçəyinin istifadəsi bir sıra bitkilərlə yanaşı istifadə etmək olar. Onlardan məsələn yemişanın çiçəyini misal göstərmək olar, bədrənc otu, yəni melissanı misal göstərmək olar, yanaşı olaraq dam otu, pişik otu, maya sarmaşığı. Bu bitkilərdən istifadə olunur. Həmçində dünya praktikasında dərmanların tərkibinə belə lavanda çiçəyi daxildir. Lavanda çiçəyi sinir sistemində ən çox miqren, nevroz kimi xəstəliklərdə istifadə olunur. Bu zaman lavandanın çiçəyindən nastoyka, spirtdə çıxarış da alınır. Həmin o spirtdə çıxarışından damcı şəklində suya qarışdırılaraq yeməkdən sonra istifadə olunur. Avropada daha çox lavanda yağından məsələn yataq otaqlarına qoyarlar və yatmadan öncə gicgahlarını masaj edərlər. Bunun bir rəvayət kimi də effekti var, amma bir tərəfdən də uçucu efir yağları olduğuna görə qoxuladıqca daha yaxşı təsir göstərə bilir. Ümumiyyətlə, lavanda haqqında belə qeyd edim ki, 30 gün istifadə edib, bir həftə fasilə verib, yenə də 30 gün istifadə etmək olar. Lavandanın uzun müddət istifadə etdiyi yan təsiri demək olar ki, olmur. Lavanda istifadə olunan dövrdə bədəndə olacaq şişkinliklər aradan götürülə bilir, çünki sidik qovucu effekti də var. Bəzən biz mədə-bağırsaq xəstəliklərində, məsələn, eroziv qastritlərdə, xoralarda müalicə edən zaman spazmı aradan götürəcək, sakitləşdirici effekt verəcək lavandanın çiçəyindən istifadə edirik. Sonra menstrual ağrılar zamanı qadınlar daha çox lavandanın çiçəyindən istifadə edə bilirlər. Amma ən çox istifadə olunacaq hissəsi də elə yuxu gətirici kimi və yaxud da yuxusuzluqda, sinir gərginlikləri zamanı, miqren və digər baş ağrılarında lavandadan effekt almaq olur. Biz praktikamızda da bunu görmüşük, Fikət müəllim.
Lavanda çiçəyini kimlər istifadə edə bilməz? Hamiləlik dövründə istifadə etməyə məsləhət görmürük. 1 yaşına qədər uşaqlara məsləhət görmürük lavanda bitkisini. Bir də çox güclü allergik dermatiti olan xəstələrə məsləhət deyil. Və maraqlı bir hal var ki, bəzi dəri xəstəliklərində, iltihabi dəri xəstəliklərində lavandadan effekt alırıq, çünki antiseptik təsiri var. Amma allergik dermatitlərdə bir effekt ala bilmirik, çünki onun özünün allergik təsiri ola bilər. Və bir şey də deyim, onu sonra 2007-ci ildə tapmışdılar. O jurnalda da qeyd olunurdu ki, lavanda yağını kişilərin çox daxilə qəbul etməsi məsləhət görülmür. Çünki lavanda yağını daxilə qəbul etdikdə onun tərkibində olacaq maddələr var ki, onlar androgenlərin miqdarını azalda bilir. Azaltdığına görə lavandanı kişilər yaxşı olar ki, çiçəyini dəmləmə şəklində və yaxud da vanna şəklində istifadə edəsinlər. Əksinə qadınlar üçün çox yaxşı təsir göstərir, çünki estrogen miqdarını artırmaq qabiliyyətinə malikdir. Lavanda çiçəyi hormonal bir bitki hesab olunmur və bir sıra hormonal bitkilərlə yanaşı istifadə oluna bilər. Amma bir sıra dərmanlar var, o dərmanların adını çəkməyəcəm. O dərmanları epileptik xəstələr çox yaxşı tanıyırlar. Mən sadəcə olaraq qrupbasını deyəcəm. Daha çox benzodiazepin qrupları, məsələn karbamazepin kimi dərman qrupları var ki, onlarla yanaşı lavanda istifadə etmək